Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün paylaşın. Prezident İlham Əliyevin tapşırığına uyğun olaraq meşə yanğınları ilə mübarizə məqsədi ilə Qardaş Türkiyə Respublikasına göndərilmiş Fövqəladə Hallar Nazirliyinin yanğın xilasetmə qüvvələrinin ilk qrupu bugün vətənə qayıdıb. Heydər Əliyev Beynəlxalq Hava Limanında Fövqəladə Hallar Nazirliyinin qardaş ölkədə meşə yanğınlarının qarşısının alınması və söndürülməsi işləri üçün yanğın söndürmə qruplarına cəlb olunan texnika və heyətin qarşılanma mərasimi olub. Qeyd edək ki, axşam saat 23:00 radələrində heyətin ikinci qrupu Heydər Əliyev Beynəlxalq Hava Limanına çatacaq. Quru yolu ilə gələn texnikalar isə bugün Türkiyədən vətənə yola düşüblər. Xatırladaq ki, Türkiyədə baş verən meşə yanğınlarının söndürülməsində Fövqəladə Hallar Nazirliyinin 743 əməkdaşı yüksək fədakarlıq göstərib. Bundan başqa 97 texnika, o cümlədən 77 yanğın söndürmə, 6 nasos avtomobili, 1 yanacaq doldurma çəni, 4 qərargah avtomaşını, 2 avtobus və 1 pikap, eləcə də köməkçi texniki vasitələr, BY-200-CS tipli amfibiya təyyarəsi və bir helikopter Türkiyədə meşə yanğınlarının söndürülməsinə cəlb edilmişdi. Fövqəladə Hallar Nazirliyi Qəbələ rayonunun Solquca kəndi yaxınlığındakı mürəkkəb reliefli dağlıq ərazidə qeydə alınmış meşə yanğınının genişlənməsinin qarşısının alınması və söndürülməsi istiqamətində zəruri və təxirəsalınmaz tədbirləri davam etdirir. Fövqəladə Hallar Nazirliyindən verilən məlumata görə ərazidə əsasən kol-kos və qismən ağaclar yanır. Qeyd edək ki, Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidməti, Mülki Müdafiə Qoşunları və Şimal Qərb Regional Mərkəzinin müvafiq qüvvələri, həmçinin aviasiya dəstəsinin 2 ədəd helikopteri yanğının söndürülməsi istiqamətində əməliyyatları davam etdirir. Yanğın söndürmə işlərində Ekologiya və Təbii Sərvətlər Nazirliyinin əməkdaşları və bir qrup yerli sakin də iştirak edir. Reliefin mürəkkəbliyi və mütəmadi güclənən küləkli hava şəraiti ilə müşayiət olunan çətin əməliyyat şəraitinə baxmayaraq, yanğınla mübarizə tədbirləri fasiləsiz olaraq davam etdirilir. Azad olunan ərazilərdə daha 81 mina aşkarlanıb. Azərbaycan Respublikasının Mina Təmizləmə Agentliyi işğaldan azad edilmiş ərazilərdə icra olunan əməliyyatlar barədə həftəlik məlumatı açıqlayıb. Anamadan verilən məlumata görə avqustun 9-undan 14-ünədək Tərtər, Ağdam, Füzuli, Şuşa, Qubadlı, Cəbrayıl və Zəngilan rayonlarının ərazilərində aparılmış əməliyyat axtarış tədbirləri zamanı piyada əleyhinə 76, tank əleyhinə 5 mina və 194 ədəd partlamamış hərbi sursat aşkarlanıb. Nəticədə 96 hektar ərazi mina və partlamamış hərbi sursatlardan təmizlənib. Polis Bakıda əməliyyat keçirib, 14 nəfər saxlanılıb. Suraxan rayon polis idarəsinin əməkdaşlarının həyata keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində rayonun Höfsan, Əmircan, Bülbülə, Zığ və Qaraçuxur qəsəbələri ərazisində narkotik vasitələrin dövriyyəsi və satışı ilə məşğul olan 14 nəfər saxlanılıb. Daxili İşlər Nazirliyindən verilən məlumata görə əməliyyat zamanı əvvəlcə narkotik vasitələrin satışı ilə məşğul olan Ramin Nuriyev saxlanılıb. Onun üzərindən və evindən 1 kiloqrama yaxın heroin və 64 qram metamfetamin aşkar edilib. Saxlanılan şəxs ifadəsində əsasən Suraxan qəsəbəsində narkotik vasitələrin satışı ilə məşğul olduğunu bildirib. Qeyd edək ki, Ramin Nuriyev ondan narkotik vasitələr alan şəxslər arasında tanınmamaq üçün Rəmiş adından istifadə edirmiş. Bundan başqa Suraxan rayon polis idarəsinin əməkdaşlarının keçirdikləri əməliyyat zamanı narkotik vasitələrin satışı ilə məşğul olan, əvvəllər dəfələrlə məhkum edilmiş Azər İmanov, Mehbalı Rzayev, Fərman Əliyev, Orxan İbrahimov və Rəşad Əskər Ərovda saxlanılıb. Bu şəxslərdən də küllü miqdarda heroin və metamfetamin aşkar edilib. Suraxan rayon polis idarəsinin əməkdaşlarının həyata keçirdikləri digər əməliyyat zamanı rayon ərazisində narkotik vasitələrin qanunsuz dövriyyəsi ilə məşğul olan Elnur Bağırov, Murad Qafarov, Ağaməd Vahidov, İlahər Rəhimova, Rəhman Hüseynov, Məhəmməd Əliyev, Murad Məmmədzadə və Siruz Hacıyev saxlanılıb. Onların da üzərindən küllü miqdarda heroin və metamfetamin aşkar edilərək götürülüb. Bu şəxslər izahatlarında narkotiklərin satışı ilə
məşğul olduqlarını etiraf ediblər. Sonuncu əməliyyatlar zamanı ümumilikdə Suraxanı rayonunda 2 kilogramdan artıq narkotik vasitə və psixotrop maddə qanunsuz dövriyyədən çıxarılıb. Faktla bağlı Suraxanı rayon polis idarəsində araşdırma başlanılıb. Adları sadalanan şəxslər tutularaq istintaqa cəlb olunub və barələrində məhkəmə tərəfindən həbs qəti imkan tədbirləri seçilib. Hazırda narkotik vasitələrin dövriyyədən çıxarılması istiqamətində Suraxanı rayon polis idarəsinin əməkdaşları tərəfindən əməliyyat axtarış tədbirləri davam etdirilir. Eldar Həsənov 10 milyonlarla manatı mənimsəməkdə ittiham olunur. Aparılmış istintaqla sabiq səfir Həsənov Eldar Hümbətoğlunun Azərbaycan Respublikasının Rumıniya, Serbiya Respublikası, Bosniya və Hersegovina və Montenegro fövqəladə və səlahiyyətli səfiri kimi fəaliyyət göstərdiyi 2010-2020-ci illərdə qabaqcadan əlbir olan bir qrup şəxs halında 17 milyon manat pul vəsaitini səfirlər üçün yeni inzibati binaların alınması, habelə kinti təmir işləri ilə əlaqədar israf etmə və mənimsəməsinə cinayət yolu ilə əldə etdiyini bilə-bilə 11 milyon manat məbləğində pul vəsaitini leqallaşdırmasına, rəsmi sənədlərə bilərəkdən yalan məlumat daxil edərək vəzifə saxtakarlığı törətməsinə, vəzifəli şəxs kimi vəzifə səlahiyyətlərindən sui-istifadə etməklə dövlətin qanunla qorunan mənafelərinə ağır nəticələrə səbəb olan 327.373 manat məbləğində mühüm zərər vurmasına və dövlət büdcəsinin xeyli miqdar təşkil edən 192.387 manat pul vəsaitindən təyinatı üzrə istifadə etməməsinə əsaslı şübhələr müəyyən edilib. Bu barədə Baş Prokurorluğun yaydığı açıqlamada məlumat verilir. Qeyd olunur ki, Eldar Həsənovun barəsində Baş Prokurorluğun istintaq idarəsində aparılan cinayət işinin istintaqı tamamlanıb. Gəncə şəhər icra hakimiyyətinin başçısı və polis əməkdaşına qarşı əvvəlcədən planlaşdırılmış terror aktı törətməkdə təqsirləndirilən Yunis Səfərov da daxil olmaqla 12 nəfər dəstə üzvünün cinayət işi üzrə məhkəmə iclasında hökm oxunub. Bakı Ağır Cinayətlər Məhkəməsində hakim Əfqan Hacıyevin sədrliyi ilə keçirilən prosesdə Yunis Səfərov son söz deyərkən əməlindən peşman olmadığını bildirib. Hansı cəzanı istəyirsiniz verin deyə o əlavə edib. Məhkəmə hökmü elan etmək üçün müşavirəyə gedib. Müşavirədən qaydandan sonra hökm elan olunub. Hökmə əsasən Səfərova ömürlük həbs cəzası verilib. Təqsirləndirilən şəxslərdən Akif Əliyev, Mahir Əzizov və Rasim Mustafayev 20 il, Hamlet Abdullayev, Firudin Zeynalov, Vüqar Məmmədov və Ceyhun Salahov 19 il, Ceyhun Qurbanov və Cəfər Zalov 18 il azadlıqdan məhrum edilib. İş üzrə təqsirləndirilən şəxslərdən Anar Bağırov və Rıza Sərxani vəfat etdiyindən onlara cəza təyin olunmuyub. QHT-lərə beynəlxalq təşkilatları ölkəyə dəvət etmələrinə dəstək olacaq. Bunu Ağdama səfəri zamanı jurnalistlərə QHT-lərə Dövlət Dəstəyi Agentliyinin Müşahidə Şurasının sədri Azay Quliyev bildirib. O qeyd edib ki, agentliyin qrant siyasəti ilk növbədə Qarabağın quruculuğuna yönəldiləcək. Bizim Qarabağa qayıdışla bağlı çox ciddi planlarımız var. Həm maddi, həm təşkilati, həm də informasiya baxımından. Beynəlxalq təşkilatları ölkəmizə dəvət etmələri üçün Azərbaycanda fəaliyyət göstərən QHT-lərə dəstək olacaq. İlk növbədə ərazilərin minalardan təmizlənməsi prosesində beynəlxalq təşkilatların və xaricidə fəaliyyət göstərən QHT-lərin iştirakını təmin etməliyik. Bu, çox vacib məsələdir. Ərazilərin minalardan təmizlənməsi həyati əhəmiyyətə malikdir. Minalardan təmizlənmə olmasa, quruculuq işlərinin aparılması mümkün deyil. QHT-lər bu baxımdan böyük potensiala malikdirlər. Quliyev əlavə edib ki, bundan başqa Azərbaycanın haqlı mövqeyini dünyada bir daha tanıtmaq üçün informasiya müharibəsinə xüsusi önəm verilməlidir. Son vaxtlar ermənilər tərəfindən Azərbaycana qarşı yalan və böhtan xarakterli kampaniya başladılıb. QHT-lər bu işdə fəal olmalıdır. Onlar gördüklərini olduğu kimi yerli və xarici ictimaiyyətin diqqətinə çatdırmalıdırlar. Burada QHT-lərin kifayət qədər potensialı var ki, beynəlxalq təşkilatları, xüsusilə ATƏT, Avropa İttifaqı, BMT, Avropa Şurası və onun digər qurumlarını bu istiqamətdə məlumatlandırsınlar, deyə Azay Quliyev əlavə edib.
Hazırda Əfqanistanda mülki Azərbaycan vətəndaşları yoxdur. Azərbaycan Respublikası Prezidentinin 28 iyul 2021-ci il tarixli sərəncamı ilə İlham Məmmədov Azərbaycanın Əfqanistan İslam Respublikasındakı səfiri təyin olunub. Bu barədə Azərbaycan Xarici İşlər Nazirliyinin Mətbuat İdarəsinin rəisi Leyla Abdullayeva bildirib. Onun sözlərinə görə təyinatından sonra səfir hələ ki Əfqanistana getməyib. Əfqanistandakı azərbaycanlı vətəndaşlara gəldikdə hazırda bu ölkədə mülki azərbaycanlı yoxdur. Sülh məramlılarımız isə öz fəaliyyətini davam etdirir deyə o əlavə edib. Əlavə olaraq bildirək ki, Türk Hava Yolları Əfqanistana uçuşları ləğv edib. Bu barədə Türkiyə mediası məlumat yayıb. Məlumata görə Əfqanistandakı türklərin təxliyəsi üçün bu ölkəyə təyyarə göndərilib. Xəbər verdiyimiz kimi Əfqanistanda hakimiyyətin dəyişməsi nəticəsində insanlar ölkədən qaçmağa başlayıb. Sosial şəbəkələrdə paylaşılan bu görüntülərdə uçuşa keçən təyyarənin təkərində olan vətəndaşın yerə düşməsi əks olunub. Qeyd edək ki, Əfqanistanda vətəndaşlar ölkədən çıxmaq üçün təyyarəyə zorla minmələri nəticəsində 5 nəfər həlak olub. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, avqustun 17-sində Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı əsasən yağmursuz keçəcəyi gözlənilir. Lakin səhər yarımadanın bəzi yerlərində qısa müddətli yağış yağacağı və şimşək çaxacağı ehtimalı var. Havanın temperaturu gecə 23-25, gündüz 32-36 dərəcə isti, Bakıda gecə 23-25, gündüz 33-35 dərəcə isti olacaq. Atmosfer təzyiqi 758 mm civəstunu, nisbi rütubət gecə 60-70, gündüz 30-35% olacaq. Abşeron çimərliklərində əsasən şimal-şərq küləyi əsəcək. Dəniz suyunun temperaturu şimal çimərliklərində 26-27, cənub çimərliklərində isə 27-28 dərəcə isti olacaq. Azərbaycanın rayonlarında əsasən yağmursuz hava gözlənilir, lakin gündüz dağlıq ərazilərdə şimşək çaxacağı, qısa müddətli yağış yağacağı və dolu düşəcəyi ehtimalı var. Şərq küləyi arabir güclənəcək. Havanın temperaturu gecə 19-24, gündüz 34-38 dərəcə isti, dağlarda gecə 14-19, gündüz 23-28 dərəcə isti olacaq. Tibbi meteoroloji proqnozu əsasən, avqustun 17-sində Abşeron yarımadasında meteoroloji amillərin zəif və mülayim tərəddüdü gözlənilir ki, bu da metro həssas insanlar üçün əsasən əlverişlidir. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmə ümidi ilə hələlik.